Deməli uşaqlar, yazdığımız sınavlar, testin, monitoring suallarının izahlarına baxın. Hər kəs diqqətlə dinləyir. Deməli, hər bir sualın tək-tək izahları veriləcək və verilən izahlar hər hansısa bir qaranlıq hissəsi olarsa, ayrıca xüsusi olaraq baxacaq. Deməli, ilk sualımız belə. Koordinat oxunda E nöqtəsində 5% sağda yerləşən nöqtəyə əks olan nöqtə hansıdır? Deməli, bizim ilk işimiz nədir? E nöqtəsinin koordinatını göstərmək. E nöqtəsinin koordinatı necə olur? -2. Sonra 5% sağda dedikdə, növbəti nöqtənin koordinatı necə olacaq? 3 olacaq, çünki üzərində 5 ala bildik, 3. Və yerləşən nöqtəyə əks olan nöqtə hansıdır? Əks dediyimiz üçün əksi. Necə olacaq? -3. Demək ki, bizə lazım olan nöqtə hansı olur? D olur. D variantı. Növbəti sualımız. Şəkildə gördüyünüz şarları eyni vaxtda göyə buraxılarsa, ən yüngül olanı daha tez göyə qalxar. Hər bir şarın üzərindəki ədədə artan sırayla düzsək, ən ağır və ən yüngül şarı tapmaq mümkündür. Bununla bağlı doğru fikirləri müəyyən etmək lazımdır. Demək ki, bizə verilən şarların üzərində olan ədədləri artan sırayla düzmək lazımdır. Doğrumu? İlk, ən kiçik olan ədəd hansıdır? -7. Sonra növbəti hansıdır? -4. Növbəti -2. Növbəti 3. Növbəti 5. Sonra 8. Təşəkkür. Yaxşı. Bu ardıcılığına baxsaq, doğru variant görə hansı olacaq? Deməli, -7 hansı? Bənövşəydir. -4 hansı rəngdir? Sarı. -2 hansıdır? Qırmızı. 3 mavi, 5 narıncı, 8 yaşıl. Deməli, bu rənglərə əsasən doğru cavabı təyin etmiş lazımdır. Ən yüngül şarın üzərində -4 yazılmışdır. Demək ki, ən yüngül şarın üzərində hansı olmalıdır? -7. Bəli. Deməli, -4 yazılmışdır, bu yanlışdır. Növbəti, ən ağır şarın üzərində 8 yazılmışdır. Doğrudur, yoxsa yanlışdır? Doğrudur. Deməli, biz bunu götürməliyik. Kırmızı şar sarı şardan ağırdır. Kırmızı şar sarı şardan ağırdır. Doğru yanlıştır. Doğrudur. Demek ki 2-3 B variantı doğru cevabımız olur. Əlavəsini yanlış olduğuna göre tahmin edirik. Narıncı şar bənövşəyi şardan ağırdır. Narıncı şar bənövşəyi şardan ağırdır. Bu da doğrudur. Əsas 2 variant doğrudur. Deməli, 5-cinin doğru olduğu 5, 3 və 4. 3 ilə 4-ə diqqət edək. 3-cü doğrudur. 3, 5. 2 3 də doğrudur, 3, 5 də doğrudur. Deməli, D-də, C-də uyğun gəlir. D variantı 4, 5. Yaşıl şar mavi şardan yüngüldür. Yaşıl mavidən yüngüldür. Əksinə ağırdır. Deməli, 4, 5 olaraq götürə bilmərik, amma burada 2 variant olaraq seçim arasında qala bilər. Hər ikisində doğru cavablar qeyd olunur. Hər hansı şagird bunu ikisindən birini yazıbsa, hər ikisini doğru götürə bilərsin. Növbəti sualda şəkildə bağın miqyasla çərçivəsi. Deməli, çəkili planı verilir ki, bağın həqiqi sahəsini tapmaq lazımdır. Miqyasa diqqət edək. 20.000. Yəni 1 santimetrlik məsafə real ölçüdə 20.000-i əhatə edir. Doğru mu? 2 santimetr verirsə eni hansı ölçüdə olacaq? 40.000 santimetr. Çünki bəli, 2-yə vurub göstərilən ədədi. Növbəti 4 santimetr uzunluğu olduğu necə olacaq? 80.000 santimetr. Düzgünlüğün sahəsini necə tapırıq? Enin uzunluğa vurub. Demək ki, biz 40.000-i 80.000-ə vurmalıyıq. Doğru cavabımız neçə edəcək? 320.000 santimetr kvadrat. Doğru cevabımız D variantı. D variantı. C variantı. Metre olduğuna göre yanlıştır. Deməli doğru cevabımız D variantı olur. Növbəti suala baxaq. Yerlər müqayisədə boş xanaya hansı ədəd yazılar bilməz. Deməli, boş xanada olan ədəd 3 ilə 7 arasında yerləşən ədədin qiymətini almalıdır. -3 baralı yazsa, onun gələ bilərmi?
Xeyr, çünki mənfi 3-ün modu müsbət 3. Bərabər olacaq, böyük şərtini ödənir. Mənfi 5-in modu. Bu aralığın gəliri. Biz deməli, ola bilməz hissəsini seçirik hissəyə ilə doğru cavabımız A variantı olacaq. Mənfi 5 yazsa uyğun deyil, müsbət 5 uyğun deyil, 6 da uyğun deyil. Demək doğru cavabımız A variantı. Növbəti sualımız, deməli, ifadənin qiymətini hesablayabilir. Biz hesablamaq üçün ilk hərdən başlayırıq? Qüvvətə yüksəltmə ifadəsindən, amma mötərizə daxili ifadələr ilk yerinə yetirilməlidir. Deməli, mənfi 4 ilə 7-ni toplasa, cavabımız neçədir? Müsbət 3. Müsbət 3-ün kvadratını tapmaq lazımdır. Neçədir? 9. Sonra mənfi 2-nin qrupu bizə nə verəcək? Amma qrupudur. Mənfi 8-ləri. Növbəti üzərinə əlavə edən mənfi 9-un kvadratı. Mənfi yoxsa müsbət? Müsbət 81, doğrudur. 81 ilə 8, 9-u çıxmaq lazım tək-tək. Demək ki, 81-də 17 çıxsa doğru cavabımız neçə olacaq? 64, yəni C variantı. Növbəti sualımız. Verilən ədədlərin ədədi ortasını tapın deyil. Ədədi ortasını tapılma qaydası necə idi? Sayılar vermək lazımdır. Deməli, bunların hər birini toplayırıq. Toplayarkən necə olacaq? Mənfi 3, mənfi 7 toplasam necə olur? Mənfi 20, mənfi 20 üzərinə. Mənfi 46. Mənfi 46 üzərinə 41 əlavə edək. Mənfi 5. Mənfi 46 idi, müsbət 41. Toplasam mənfi 3. Mənfi 5 üzərinə 35 gəlsə 30. Deməli, bunların hər birinin cəmi bizə verəcək 30. Bəs sayı neçədir uşaqlar? 5'dir. 30'u 5'e bölsək cavab nə olur? 6. Doğru cavabımız B variantı. Növbəti sualı deməli. İki qüsdə bərabər sayda unsurlar. Əgər birinci qüsdən ikinciyə 12 sayda əlavə etsək, birincidən ikincidən 3 dəfə az olacaq. Hər qüsdə əvvəlcə neçə unsur var idi, onu tapmaq lazımdır. Deməli nədir? 2 qutu götürürük. Deməli, hər ikisini eyni sayda deyirsə nə edə bilərik? Hər ikisini eyni sayda olan bir A ədədini işarə edə bilərik. Doğru mu? Bizə deyir ki, birincidən ikinciyə 12 dənə əlavə edir. Deməli, birincinin sayını 12 sayda azaldırır. Amma ikinciyə 12 ədəd əlavə edir. Doğru mu? Evet. Sonra birincidən ikincidən 3 dəfə az olacaq. Deməli, birincini ne etmək lazımdır? 3'ə vursa ikinciyə bərabər olur. Çünki 3'ə vurmasa ikinci ifadədən 3 dənə kiçik olmuş olacaq. Yaxşı? Ne etmək lazımdır? Bu verilən tənliyi həll edir. Tənliyi həll edərkən ilk ne etməliyik? Bəli, onlara çıxmaya nəzərə faydalı xəssəsi yeməkdir. Olacaq 3A minus 3'ü vurup 12'ye cevap 36 sağda A plus 12. Beraber bu tərəflərində dəyişənlər varsa necə həll edirik? Dəyişənləri beraber bir tərəflərə getirdik. 3A minus A 36 plus 12. Fərqini tapsaq 2A 48. Doğru mu? A'nın qiyməti nə olacaq? 24. Bizdən istədiyi nə idi? Hər qutuda əvvəlcə neçə ədəd var idi? 24 saydı. Yəni B var. Növbəti. Növbəti sualımız uşaqlar belədir. Soyucunun qiyməti əvvəlcə 1200 manatdır. Deməli, soyucunun qiyməti əvvəlcə 1200 manat olur. Qiyməti 25% endirilir. 25% endirilirsə, neçə faiz qalır? 75% qalır. Deməli, biz onun satışa uyğun qiymətini axtarsaq, 1200 ədədinin 75%-ni tapmalıyıq. Yaxşı, 75%-i kəsrlə ifadə etsək, asan olsun deyə. 4'də neçə olur? 4'də neçə olur? Deməli, biz 1200 ədədinin 4'də 3'ünü tapsaq, yenə 75%-ni tapmış oluruq. 4'də 3'ünü tapmaq üçün nə etmək lazımdır? Necə hesab verir uşaqlar? 1200'ü 4'də bölüb çalırıq. 4'də bölsə necə eləyəcək? 300
Bəli, 3'e vurursa doğru cevabımız 900. Doğrudur. Növbəti. Daha sonra 15% qalxdı. 15% qalxanda neçə faiz olur? İndi hal-hazırda 900 manat neçə faizdir? Yox, o birinciyə görə 75, amma özünün qiymətine baxdı 100%'dir. Endirildi, qiymət standartlaşdı, oldu 900 manat. İndi 900 manatın özünü 100% götürür. 15% əlavə olarsa neçə olacaq? 15% əlavə, üzərinə əlavə. 115. İndi biz 900 ədədinin 115%'ini tapırıq. Yəni 115'e vurup 100'e bölür. Doğrudur. 900'ü 100'e bölsək 9 eləyəcək. 900'ü 115'e vursak neçə eləyir? Hesablayalım. Yox, 9'u 115'e vurur. 900 eləyir. Doğrudur. 115 vurur 9'a. 9 5'e 45, 4 yadda. 9, 100, 1 yadda. 9, 1, 10. Doğrudur. 1035 manat. Deməli, ikinci halda qiymət 1035 manat oldu. Yaxşı. Sualımız belədir. Soyucunun son qiyməti ilkin qiymətlə müqayisədə neçə faiz dəyişir? Biz iki kəmiyyətin dəyişməsinin faizlə ifadəsini necə tapırdıq? İlkin qiymətimiz neçədir? 1200. Son qiymətimiz neçə oldu? Arasındakı fərq nə qədərdir uşaqlar? Fərqi tapırıq. Bəli, olacaq 1200 çıxılsın. 1035. 1035 fərqini tapsaq deməli biz olacaq 165. Yaxşı. Deməli harda qaldı uşaqlar? 1200'dən 1035'e çıxır. İlkin qiymət 1200 idi. Sonra qalxdı və endi ən nəticədə 1035 oldu. Fərqi tapdı 165. İndi 165 ədədi. 165 ədədi. 1200 ədədi neçə faizdir? Onu neçə tapırıq? Bəli. Tamam. 12'ye bölünür ama 12'ye bölme qaydasını hardan tapırıq? Onu qeyd edək də. Deməli biz 165'i bölürük 1200'e. Faizini hesaplamak üçün vururuq 100%'e. Çünki bizdən neçə faiz olmasını tələb ediyor. Düzdür? Bəli, sıfırları ixtisar edirik 100'le. 165'i 12'ye bölsək neçə edəcək? 13'dan %75 faiz. Təşəkkür. Deməli doğru cevabımız hansı olur? Məsələ burasında uşaqlar 2 ilə 13'dan %75 vardı. Bizim qiymətlər necə oldu? Qeyd ediniz üçün. Deməli 1200 manatdan son nəticədə neçə manat? 1035. Artıq yoxsa azalır? Demək ki bizim doğru cevabımız hansı olur? B variantı. Növbəti sualımız. Verilen ifadenin qiymətini hesablayındır. Doğru mu? Biz biraz evvel ifadelerin qiymətini tapabilmek için qaydaları qeyd edelim. Mötərizə daxili ifadeler həll olur. İkinci, qüvvətə istisnalar ifadeler həll olur. 3, vurmalı bölmə. 4, toplama və çıxma. İlk başlayalım mötərizə daxili ifadeler. 5'in kvadratı neçədir? 25. 2'nin üstü 4, 16. Fərqi neçə eləyəcək? 9. Sonra 9'un kvadratını tapsaq 81. Deməli birinci ifadənin cavabı 81. 4'də 3. 4'ün kvadratı neçədir? 16. 4'də 3'ə vursaq 12. Çünki 16'nı 4'ə bölmüş. 4 edir. 3'ə vursaq 12. Toplasaq cavabımız 93. Doğru cavab D variantı. Olur. Növbəti sualda x-yə girdik, tərs mütənasib olduğu qeyd olunur. İnşallah diqqət edəsək, tərs mütənasibin əsas qaydası, yəni ifadələrdə hansı şərti yerinə yetirsək cavablar eyni olurdu? Vurmalı, tərs mütənasibdir, vurmalar sabit olmalı. Deməli, bu ifadələrin hasillərimizə neçə verəcək? 24, 24, 24. Bizdən istədiyi nə? Deyir ki, tərs mütənasib olduğunu nəzərə alırıq. Aslında qrafiki hansı nöqtədə keçə bilməz? Demək ki, bizdə verilen nöqtənin x ilə y-nin hasili neçə olmalıdır? 24. Deməli, hasili 24 olan cavab bizim doğru cavab, olmayan ise yanlış cavab.
Bakalım indi cevaplarımıza. İlk soruda hasil desene. 24. Olabilmez. Hasil. 24. Hasil. 24. Demek ki bizim doğru cevabımız B variantı. Nöbetli soru. Verilen ifadeyle bağlı sert fikri müəyyən edin. Gəlin uşaqlar dikkat edin. Artıq biz səhvə axtarırsa hər bir variantdan tək-tək baxmalıyıq. Deməli, iki ədədin əbubu 1 olacaqsa, A və B ədədlər necə ədədlərdir? Yanınıza salam. Qarşılıqlı sadə ədədlər. Qarşılıqlı sadə ədədlərin bir neçə şərti vardır. Onlara dikkat edin. Görə hansı variantda düzgün qeyd olunur. Biz doğru variantı axtarırıq, düzdür? Səhv variantı axtarırıq. Deməli, A və B ədədləri ardıcıl natural ədədlərdir. Qarşılıqlı sadə ədədlərdə şərt vardır. Ardıcıl gələn ədədlər qarşılıqlı sadədir. Demək ki, cavabımız ola bilməz. A və B ədədləri ardıcıl natural tək ədədlərdir. Doğru mu, yanlışdır? Doğrudur. Çünki ardıcıl gələn tək natural ədədlərin özü də qarşılıqlı sadə ədədlərdir. Ona görə bizə bu da lazım deyil. Növbətiyə baxırıq. A və B ədədləri ardıcıl natural cüt ədədlərdir. Baxın, bayaq təşkil edildiyi cüt ədədlərdir. Mümkündür? Yanlışdır. Yanlışdır. Ardıcıl gələn cüt natural ədədlərin əbubu neçəyə bərabərdir? 2'ye beraber dersen. Demek ki bizim doğru cevabımız elə C variantı. A, B karşılıklı sade ədədlərdir. Bunlar eləyir. A, B ədədləri sade ədədlərdir. A, B ədədləri sade ədədlərdir. Əslində bunu sade ədədlər üçün demək olmaz. Burada da uşaqlar dikkat olmaz. Yəni hissə var. Yəni A, B ədədləri sade ədədlər. Məsələn biz ədədlər götürə bilərik. 1 və tutar ki 12. 1, 5, 1, 3. Düzdür mü? 1 sade değil ki. Ama burada qeyd olunur. Deməli, sualda da cavablarında bu hansı bir yəni çatışmazlıq var. Yəni həm C variantı, həm D variantında düzgünlük var. Keçək uşaqlar növbəti sualımıza. Növbəti sualda bizdən tələb etdiyi nədir? Verilen ifadelere esasen Y maksimumunu tapın diye. Əbubu X ile 14'te daha 28'dir. Doğru mu? Biz burada X'in yeni bir nesebet yazabiliriz. Mesela 4 yazabiliriz. Çünkü 4 ile 14'ün əçobu, daha doğrusu, əçobu ile 28'e beraber. Doğru. Çünkü 4, 2 vur 2'dir. 14, 7 vur 2'dir. Ortam vuru 2'ni götürür. 7, 2, 7 kalır. Hasiller 28. Ama bir şey var. Bir şey var. Eyni ədədlərin əbubu ile əçobunun hasili bize hem ədədlərin neyi verir? Özlərinin hasilini verir. Yani X ile Y''nin hasilini verir. Doğru mu? Hemen X ile Y''nin hasili 448'dir. Düz uşaq. İmtihan edin ne? Bu ədədlərin hasili 448 ise, X'e ben 4 desem, 448'i 4'e bölsem. Cevabı var mı? Okay. Demek ki ben 4 götürebilmem. Kesin başka bir ədəd. Mesela böyle bir şey yok ya. Eğer iki ədəddən biri digərdən tam bölünərdirsə, bu ədədlərin əşobu hansına beraber olur? Bölünen bölgenin böyüne. Yani ben burada X'in yerine 28'i birbaşa yazabilirim. Misal olsun. Doğru mu? 28 yazsam 14'e bölündüğüne göre eşobu nesi olacak? 28. Ne var? Şimdi X'in yerine 28 yazsam 20'de tapmak için ne ekmeliyim? 4, 48'i 28'e bölmeliyim. Doğru cevap senesinde 16'dan doğru. Şimdi bizim doğru cevabımız C var. Növbəti sual. Deməli 16/8 olan ədəd tapmalıyıq. 16/8 olan ədədinizi tapın uşaqlar. Əksinə 8'i 100'e vurarak ben 16'ya bölmek lazımdır. 100'e vurup 16'ya bölünür. Doğru cevabımız neçə gələcək? 50 doğru mu? Yaxşı. İndi deyir ki 16/8 kilogram olan ədədin özü 50 kilogramdır. 10%'i neçə kilogram olar? 50'nin 10%'i necə tapırdı? Doğru. Daha sadə necə tapırdı? Sıfırları götürürdük. 5'i sadece 1'e vurulur. Doğru cevabımız 5'e gelir. Doğru mu?
Verilen ədədlərdə faiz tapa bilmək üçün İçindən birində və ya hər ikisində sıfırlar varsa, 2 sıfırı yerdən götürməklə hasillərin üçün doğru cavabı verəcək. Bakın uşaqlar, növbəti sualımızda 6 sadə natural ədəd verilmişdir. Bu ədədlərin 5'i ən kiçik ədəddən uyğun olaraq ən kiçik ədəddən bizim ən kiçik ədədimiz hansıdır? Natural ədəddən söhbət ediyorsunuz. Kiçik 1. Sadəcə ədəd 1. Deməli, 1'dən 2, 6, 12, 18 və 20 vahid bölüşdür. Bu ədədlərin ən kiçiyi aşağıdakılardan hansıdır? Gəldik edək. 1'dən 2 vahid bölüş ədəd hansıdır? 3, növbəti 6 vahid bölüş olur. 7, 12 vahid, 13, 18, 20 vahid, 19, 20. Ama dikkat edək, 6 sadə natural ədəd verilmişdir. 5'i. 20 sadə deyil mi uşaqlar? 20. Düzdür. Ən kiçik ədəddən uyğun olaraq bölüşdürüb ədədlərin ən kiçik aşağıdakılarından hansıdır? 21 sadə deyil. Burada 5'i var. 21 sadə deyil. 21 götürelim. Gəlin dikkat edək. Biz ədədlərin ən kiçik ədəddən uyğun olaraq bir şey diyelim. Burada ədədlərin 5'i ən kiçik ədəddən. Biz biri yox, o 6 dənə ədədin içərisindəki ən kiçikdən götürməliyik. Doğrudur. Tamam. Burada diqqət edelim ki, deməli. Ən kiçik ədəd götürsə, ən kiçik sadə ədədin hansını götürə bilərik? 2 götürə bilərik. 2'dən 2 vahid bölüş 4'dür. Sadə deyil ki. Deməli bunu götürə bilmərik. Sonra 3 götürə biliriz. 3'dən 2 vahid bölüş. Hansı olacaq? 5 olur. Sonra birinci necə götürdük? 3 götürdük. Sonra 5 oldu. 6 vahid bölüş. 9 olur o zaman. Çünkü bu da doğru değil. Çünkü mürəkkəbdir. Sonra 3'ten bölüş. Növbəti sadəcə 5'dir. 5'ten 2 vahid bölüş olan 7. 6 vahid bölüş olan 11. 12 vahid. 17. 18 vahid. 23. Doğrudur. 20 vahid bölüş olan 25. Artık burada da yanlış oldu. Bu da deməli şart ödəmir. Keçək növbəti. 7 götürsək ödəmir. Ödəmir. Deməli bizim cavabların içərisində 3 olmadı, 5 olmadı, 7 də götürsən, üzərinə 2 əlavə etsən olmur. Keçək 11'e bakalım. Görək 11'e doğru cavab alınır yoksa yok. 11 ilk, sonra 13, 6 vahid əlavə etsəm 17, 12 vahid əlavə etsəm 23, 18 əlavə etsəm 11'e neyse olur? 29, 11, 18, 29, sonra 20 əlavə etsəm 31. Bunların da hamısı sadədir. Demək ki, bizim ən kiçik ədədimiz elə 11 olacaq. Növbəti. Deməli, uşaqlar, devam edəcək. Deyək ki, Leyla kakao süt hazırlamak istedi. Süt kakao nisbəti cədvəldə verilir. 4 dostunun hər birine 2 stakan kakaolu süt lazımdır. Doğrudur. 4 dostuna arasında 2 stakan versə, nə baş verəcək? Ümumi neçə stakan hazırlamalıdır? 8. Deməli, ümumi 8 stakan lazımdır. Yaxşı. Növbəti. Ona cəmi neçə qaşıq kakao lazımdır. Bizə kakao miqdarı lazımdır. Doğrudur. Yaxşı. Aslına baxaraq 2 stəkana 6 qaşıq, 3 stəkana 9, 4'e 12. Buradaki aslılık bize ne gösterir? Üçə vurmaq. Bəli, bölməklə tapırıq ki, hər biri üçə vurularak tapılır. Deməli 8 stəkan lazımdırsa, kakao qaşıqla tapmaq üçün nəyə vurmalıyıq? 8'i 3'e vurmalıyıq. Doğru cevabımız 24. Daha D variantı. Növbəti sualımız. Səndəki suyun 12 litre istifadə olundu. Səndə neçə litre su var? 60. 12 istifadə olundu. Yerdə nə qədər olacaq? 48. Doğrudur. Deyir ki, qalan suyun miqdarının istifadə olunanın miqdarı. Qalan suyun miqdarının nisbəti hansı variantda doğru?
verilməyib. Deməli biz necə yazmalıyıq bunu? İstifadə olanda nə qədərdir? 12. Deməli, qalan son nə qədərdir? 48. Yaxşı, burada A variantı var. Bizə doğru verilməyən lazım. Doğru verilməyən. Sonra 3 bölü 12. 3 bölü 12 götürə bilərik uşaqlar. Necə təyin elədik 3 bölü 12 olur? Hər ikisini 4'ə sadələşdirməklə, yəni bölməklə doğru cavab ola bilər. Deməli bu olmaz. Sonra 1-5 ola bilərmi? Ola bilər. Çünki 12'ni 12'ye bölsən 1, 12'ye bölsən 4 eləmək. Amma bizə 5 verir. Deməli doğru cavabımız budur. 2-8 ola bilərmi? 2-8. Neçəyə bölməklə tapıb? 6'ya bölmək. Doğru. Deməli bu da doğru kütləyə götürmür. Doğru cavabımız C variantı. Növbəti. Üçbucağın tərəfləri 2, 3, 4 nisbətindədir. Ən böyük tərəf ilə ən kiçik tərəfi sərdir. Deməli uşaqlar üçbucağı götürsək, nə baş verir? 2, 3, 4 nisbəti necə yazılır? 2K, növbəti 3K və növbəti 4K. Ən böyük tərəf hansıdır? 4K. Ən kiçik tərəf hansıdır? 2K. Fərqin tapsaq, cavabımız neçə olmalıydı? Cavabımız 16. Bəli, bunların fərqi bizə 2K-nı verir. 2K 18 olsa, daha doğrusu 16 olsa, K-nın qiymət neçə olacaq? 8 olacaq. Yaxşı üçbucağın tərəfləri neçə olacaq? 16, 24, 32. Bizdən nə istəyir? Perimetr. Üçbucağın perimetri neçə tapılır? Cəmləri tam hesabları. 16, 24, 32. Cəmli neçə edəcək? 72, doğru cavab C variantı. Dikkat edelim uşaqlar, növbəti sualımıza. ABC üçbucağına ordinal oxuna nəzərən, ordinal oxu dediyi hansı oxdur? O eğri oxu, bəli. O eğri oxu. Simmetrik figur qursak, C nöqtəsinin koordinatı neçə olar? Eğri oxuna nəzərən simmetrik olan nöqtədə hesablamaq üçün necə təyin edilir? Bunu necə hesablayırıq? Bəli, x əksinə dəyişilir. Bəs y necə olur? Olduğu kimi qalacaq. C nöqtəsinin koordinatına diqqət edin uşaqlar. C nöqtəsinin koordinatına. Deməli, tez olacaq? -1, müsbət 3. Deməli, nöqtəni y oxuna nəzərən simmetrik çevirsək gələcək bura. Yəni, müsbət 1 və müsbət 3. Deməli, C-nin koordinatı 1, 3 nöqtəsində olur. Doğru cavabımız? Bəli, D variantı. Daha digər sualımıza. Deməli, bizə tənlik şeiri tərliyi həll etmək lazımdır. Tərliyi həll etmək üçün bayaq bununla bağlı bir sualın izahına baxdıq. -3'ü yerine ifadəni tək-tək şərtinə vurur. -3'ü, -4x-ə vursaq, 12x. -3'ü 6'ya vursaq, 48, sağda 24. Sonra, -48'i sağa keçirdik, toplayırıq. Cəmi neçə edəcək? 72. Sonra x'i taparkən neydi? 71'i 12'ye bölüp doğru cevabımız 6. Bizden istediği sabiri, o da A variantı. Çünkü menfi işareli, 16 müsbət işareli. Ona göre hasilleri bizim menfi verir. Növbəti sual belədir. Düz bir tənasib aslının qrafikinə uyğun aslının düsturunu göstərir. Deməli bizə qrafiki deyirik, biz düsturu təyin etməliyik. Dikkat edin uşaqlar. Biz sinif daxili dərslikdə olan çalışmalarda da bununla bağlı bir sual izahına baxmışdıq. Hər hansı bir oxun üzərində nöqtə verirsə ki, x-in qiyməti neçə? 6, y-in qiyməti 2. Deməli bizə düzgün tənasib deyin qrafiki, düzdür? Biz K-nın qiymətini təyin etməliyik. K-nın qiyməti necə tapılırdı? Düzgün tənasiblikdə. Hansına bölürdük?
Y-i 2 saat bölür. Deməli bizdə Y-in qiyməti neçədir? 2. X-in qiyməti neçədir? 6. Nisbəti olsa neçə olacaq? 3'də 1. Deməli doğru cavabımız hansı olacaq? C variantı. Deməli növbəti sualımız. Bilim yarışında iştirak eden 80 şahitler 16'sı yarım final mərhələsinə vəsiqə kazanmıştır. Deməli 80 şahidin 16'sı vəsiqə kazanır. Doğru mu? Sual verir. Yarışda iştirak eden şahitlerin neçə faizi yarım finalda iştirak edecek? Yani 16 şagird, ümumi şagirdin neçə faizdir bunu soruşur. Nesi tapılır? Tapama qaydasını deyək? Yok. Öyle demeyeceğiz. 16, 80'in neçə faiz olduğunu nesi tapılır? 16'nı 80'e bölür. Çünkü iki adetin faiz nispetini hesaplayarken birincini ikinciye bölmek cevabı 100'e vurmak lazımdır. Yani 16'nı 80'e bölür, cevabı 100'e vurur. Ve ne bize? Sadeleştirirse 5 kalır, 1 kalır. 100'ü 5'e bölsek doğru cevabı 21 faiz. Növbəti sual. Birinci qabdakı 200 milli məhlul 20%. İkinci qabda 300 milli məhlul 30%'dir. Çox diqqətli olan məhlulla bağlı mövzudur. Məhlulla bağlı mövzuları bir neçə fərqli forması mümkündür. Yaxşı? Deməli, məhlulda diqqət edək ki, duzun miqdarı dəyişmir. Yaxşı? Məhlulda duzun miqdarı dəyişmir. Yəni bizə verilən ifadədə 200 milli məhlul varsa, bunun tərkibindəki 20%-i 200 millinin 20%-i necə 200 millinin 20%-i 40 edir. Deməli, 200 milli məhlulu belə deyək də inşallah sadə bir nümunə hər hansısa bir stakanda olan suyun üzərində bir neçə qaşıq duz əlavə edib qarışdırmışım. Məhlul alınır. Yəni duz və suyun qarışığı. Əlavə edək. 200 ml, yani bir stakanlık. Stakanda 40 gram duz var birincide. Ayrı bir hel yolunda diyeceğim. İkincide 300'ün 30%. Ne kadar mıydı? 90 gram. Yaxşı. Deyək ki, iki məhlul qarışdırılarsa, karıştırma ne demektir? Üçüncü bir qaba ikisi de əlavə olunur. Tamam. İkisi de əlavə olunursa burada ümumi miqdar dəyişir yoksa eyni qalır. Dəyişmir. Dikkat edin. Birinci 200 ml. İkinci 300 milli. Üçüncü bir qaba əlavə etdimsə, nəticədə 500 milligram məhlul alınır. Yaxşı? Ümumi məhlul nə qədər olur? 500. Yaxşı? 500. Bəs tərkibindəki duzların miqdarı dəyişdi mi? Xeyr. Birincidə 40 idi, ikincidə 90 idi. Düz? Üçüncü qaba əlavə edəndə 40 ilə 90-ın cəmi olur duzun miqdarı. Yəni 130 gram. İndi faizi lazımdırsa bizə bu ifadəni 100'ə vurmaq lazımdır. Deməli, sadələşdirsək 135'e bölmək lazımdır. Bu da bizə veriləcəksə 26%. Yaxşı, doğru cavabımız A variantı. İkinci və daha sadə həll yolu. İkinci və daha sadə həll yolu. Bunu da qeyd edirəm sizə. Hər hansısa bir İnşallah bu sual için növbəti bir də qayda deyək. Bu kimya və riyaziyyat fizika daxil ümumilikdə bir işlənən qaydadır. Deməli necədir? Əvvəlcə qeyd edik. 200 milli neçə faizdir? 20%. Doğru. 300 milli 30%. Sanki tənasib yazırsınız. Bu şəkildə verilənləri qeyd edirsiniz. Sonra isə yenə deyim, qarışdırılarsa söz dediyinə görə bunlar ikisi bir qaba əlavə olur. Ona görə bunların hər ikisinin məhlulları toplanmalıdır. Yəni 500. 500. Doğru mu? 500 tərkibindəki faizi neçədir? Onu axtarırsa onu x-də qeyd edilir. Oldu. İndi bunun hesablanmasını göstərirsə mən biraz alt səhifə şəraiti yarattım. Deməli, hesaplama qaydası nedir? 200'ü 20'ye vurursunuz. 4000.
200'ü 20'ye vurursunuz. 400. Üzerine əlavə edirsiniz. 300'ü 30'a vurursunuz. 900. Doğrudur. Ve beraber 500'ü x'e vurursunuz. Oldu. Sonra bunları topluyorsunuz. Nesini yazacaksınız? 13.000. Doğrudur. Her ikisinden 2 veya 0'ı silsen yani 100'e bölsen sanki. Elə 5 x'in 130'a beraber olması demek. X'in kıymetini aktarırken 26% olur. Yani bu şekilde de hesaplamanı aparabilirsiniz. Anladın mı? Devam edelim. Növbəti sual belədir. Müşteri bank hesabına 7000 manat pul qoyur. 3 ildən sonra. 3 ildən sonra deyir ki, həmin 7000 manat 8680 manat oldu. Deməli 3 il ərzində artımın miqdarı nə qədər oldu? 8680'den bəri 7000'i çıxırır. Nəticə 1680. Amma 1680 3 il ərzində olur. 1 ilə nə qədər düşür? 1683'e bölüyoruz. Ben 1680'i 3'e böler. Doğru cevabımız ne gelecek? 5. Belki tapsa 1, 8, 6, evet. Demek 560 bir il üçün olan məbləğdir. İllik artım faizi nə qədərdir? Onu hesaplamaq üçün. Həmin o 560'ı, yani bir il ərzində olan məbləğin artımını bölürük birinci koyduğu məbləğin miktarına, 70'e vurulur 100 faizə. Burada 2-0, 1-0, silsək 56'ını 7'ye bölmek, o da bize 98 verir. Yani B variantı. Növbəti daha sadə suallardan biri. Deyir ki, əvvəldə suala baxaq. Hansı iki nöqtə ordinat xəttinə oxunan paralel düz xətt üzərindədir? Ordinat oxu hansıdır? Şaguli yoxsa üfüqü? Şaguli. Deməli şaguli oxa paralel deyilsə, bizə verilən ikinci xəttin özü də şaguli olmalıdır. Doğrudur? Yəni şaguli olarsa x-ları yoxsa y-ləri eyni olmalıdır? X-ları. Deməli biz elə nöqtələri tapmalıyıq ki, onun x-ları eyni olsun. Olur? Baxaq nöqtələrə. Nöqtələrdə F-lə eyni olan, X-ə eyni olanlar yoxdur. E-lə var mı? Xeyr. H və A. Dikkat edin. Bunların hər ikisinin X-i mənfi 2'dir. Doğrudur. Sonra C ilə D. C ilə D. Hər ikisində müsbət 2'dir. Bunlar da mümkündür. Sonra B-də, C-də mümkün deyil. A, H və ya da C, D olmalıdır. Hansı var? C, D var. Demək doğru cevabımız A variantı. Növbəti sualımız. Qonşu bucaqların dərəcə ölçülərinin nisbəti 5-7 olarsa, qonşu bucaqlar hansı bucaqlardır? Dərin yüksəklər olan bucaqlar. Deməli, 5-7 nisbəti verirsə. Deməli, yazmam üçün nə etməliyik? 5-7. Əvvəlcə 500 və 700 şəklində yazaq. Sonra cəmi 180'e beraber etmeli. Yani 12 x'in 180'e beraber etmeli. X'in kıymeti 15 derece. BOS'nin kıymetisi. BOS yani 5x'lidir. 5'i vurup 15'e olacağımız 75. Veyahut da yoldaşlarınızın dediği gibi 5 ile 7'yi topluyorsa doğru 5 ile 7. 12. 180 12'ye bölürsen 15. Yani yazılı forması dediğimiz şifai forması. Sürekli hesaplamak için şifai formunda istifade edebilirsiniz. BOS kiçik uzağı olduğuna göre hemen 15'i 5'e vurarak doğru cevabı tapabilirsiniz. Aydın oldu? Demeli. Bugün olan madde sualın izahını dinledik. Ümid edirəm ki, her bir sualın izahı sizlerle videoda apardığına göre her bir izah aydındır. İnşallah növbəti sınavların izahlarında görüşmek üzere. Olur. Teşekkür ederim. Çok sağ olun.